Xoş ol zaman ki könül vəsl-i yarə mail idi. Edəydi hər nə təmənna, muradı hasil idi. Xoş ol zaman ki gəzərdim nigar-ı kuyində. Deyəndə çövrünü az et, sözümə qail idi. Xoş ol zaman ki gülə həmdəm idi bülbül-i zar. Yox idi irsəti xarın, duası batil idi. Xoş ol zaman ki xiridar-ı şeiri görmüş idik. Birisi Əliyağa Vahid, birisi Sail idi. Zaman ki bizdə idi elm-ü sənətin gühəri. Hərə bir sahib şöhrətdir, əqli kamil idi. Xoş ol zaman ki məhəbbətlə yad olan kəslər, sevən könüllər üçün ehtirama nail idi. Xoş o zaman bizi də yad edərlər hörmətlə. Deyər bu şeir yazan şair Hacı Aqil idi.